Salam əziz izləyicilər, əziz qardaşlar, hər kəsi xoş gördük. 17 mart 2026-cı il. Buyurun, baxın əziz izləyicilər. Hər kəsin çərşənbə bayramını təbrik eləyirəm. Uğurlu və düşərli olsun. Deməli, gördüyünüz bu dügə mal sahibi dediyinə görə alaqara birinci qarına 8 aylıq boğazdır, yerin üstündədir. Maksimum 1 ay qalıb doğmağına mal sahibi deyir. Gördüyünüz kimi maşallah olsun, qəşəng dügədir. Super inəyin balasıdır. Yəni mal sahibi deyir, 20 litr süd verən maldır. Bu gördüyünüz dügənin anası. Bilən bilir necə dügədir. Buyurun, baxın əziz izləyicilər. Təzə qrup açmışam. Kim istəsin mənimlə əlaqə saxlasın, qrupa qoşulum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu boğaz yerin üstə dügənin qiymətini mal sahibi 2350 manata deyir. Real alıcı olsa təbii ki, aşağı yeri var. Onu da nəzərə çatdırın. Bütün rayonlara, bölgələrə çatdırma var. Kim istəsə əlaqə saxlasın. Gördüyünüz bu dügəni əldə etsin. Hər kəsə öncədən təşəkkürlər.